Azerbaycan Diaspora Destek Fonu Azerbaycan Rüzgarı programını sunar. Xeyir olsun. Azərbaycan Rüzgarı proqramının çox qiymətli seyircələri. Xoş gördük hamınızı. Söz verdiyimiz kimi yenə bazar günü eyni saatda, eyni məkandan sizlərin görüşünüzə gəldik. Azərbaycanın qədim tarixi, müthiş coğrafiyası və zəngin mədəniyyətini yaxından öyrənmək istəyənlər ekrana yaxın əyləşsinlər. Bugünkü proqramımızı böyük vətənsevər şair Mikail Müşfiqin Azərbaycanın qədim musiqi aləti olan tara yazdığı Oxutar şeirinin misraları ilə başlamaq istəyirəm. Oxutar, oxutar, səsindən ən lətif şeirlər dinləyim. Oxutar, bir qədər, nəğməni su kimi alışan ruhuma çiləyim. Ey geniş kütlənin şirini şərbəti, alovlu sənəti, oxutar, oxutar, səni kim unudar? Evet, dəyərli seyircilərimiz, bugünkü proqramımızın konusu Azərbaycanın qədim musiqi aləti olan tardır. Hansı ki, 2012 yılından Azərbaycanın UNESCO Dünya Mirası listəsində bulunmaqdadır. Odur ki, gəlin elə ilk olaraq həmən o ecazkar alətdə səslənən Koroğlunun Misri Qılıncı əsərini Tarzan Rüfət Həsənovun ifasında dinləyək. Thank you.
Azərbaycan telli musiqi alətləri arasında texnik və dinamik imkanlarına görə tar ən möhtəşəmidir. Dahi bəstəkar Üzeyir Hacıbəyli tarı doğunun müzik eğitimini artıra bilən alətlərdən ən qiymətlisi və ən önəmlisidir deyərək nitələndirmişdir. Orta yüzyıl rəsim əsərlərində belə tarın tanımına rast gəlmək mümkündür. 1816 yılında Əbu Qasım Təbrizinin yağlı boya ilə çəkdiyi tarçalan qız əsəri bu baxımdan İlginçdir. 19-cu yüzyılın ikinci yarısında Azərbaycanın əfsanəvi tarzəni Sadıqcan tərəfindən tarın yapısı və formasında dəyişikliklər edilmiş və o tarı diz üstündən sinəyə, göksə yüksətmişdir. Öz ecazkar səslənişi ilə fərqlənən və seçilən tar dünyanın ən qədim musiqi alətlərindən biri kimi özündə milliliyi açıqca göstərə bilir. Bugün tar sənətini yaşadan, dünyaya sunan, gələcək nəsilə doğru axtaran böyük ustadlarımız var ki, onlardan biri də Azərbaycan dövlət sənətçisi, müzisyen, doçent Elçin Haşimovdur. İndi isə Azərbaycana bağlanırıq. Elçin müəllim, axşamınız xeyir olsun. Hoş görmüşük sizləri, Səidə xanım. Çox şadam görüşməyimizə. Elçin müəllim, ilk olaraq bir neçə sualım var sizə. Bu ecazkar musiqi aləti, Azərbaycanın ən qədim musiqi aləti olan tarın digər musiqi alətlərdən fərqi nədir? Biraz bunu açıqlarsanız seyircilərimiz üçün gözəl olar. Əvvəla mən istəyirəm öncədən sizə təşəkkürümü bildirəm sizin kanala və sizin kanalın bütün əməkdaşlarına, şəxsən sizə. Azərbaycan rüzgarı bu gözəl bir proqramınız həqiqətən də yəni bizim qədim mədəniyyətimizi, irsimizi orada təbliği ilə məşğulsunuz qardaş ölkədə. Əlbəttə bu çox sevindiricidir və bu gün də məxsus olaraq tar haqqında veriliş etməyiniz yəni mən düşünürəm ki çox yerində bir şeydir. Azərbaycan tarı digər yəni ölkələrdə də bu tar alətləri var. Yəni amma Azərbaycan tarı xüsusi olaraq o tar alətlərdən seçilir. Yəni onun həm istər onun notalarının sayına görə, onun registrinə, diapazonuna görə, onun səs tembrinə görə ümumiyyətlə bütün alətlərdən seçilir və Azərbaycan tarının özünə məxsusluğu var. Kəndi özünün belə deyək ki forması var. Yəni həm istər quruluş olaraq, həm səs olaraq və simlərinin sayına görə. O ki, qaldı digər bizim Azərbaycan musiqi alətlərindən fərqi. Fərqi ondadır ki, bu alət mizrab ilə ifa olunur. Yəni, mizrabla ifa olunan alətdir. Bu mizrabla ifa olunan bəzi alətlər var. Dünyada məsələn gitaradır, uddur və yaxud da digər musiqi alətləri var ki, onlar yəni, səsləri qırıq-qırıq olur, amma ifa tərzi onu trimolla və digər vasitələrlə biz onu belə uzanan səsə yaxınlaşdırırıq. Kamança məsələn səsi uzanan səsdir, Azərbaycanın digər gözəl aləti və həmişə tar kamança bir yerdə tandem olaraq bu iki alət bir yerdə qoşa addımlayır. Bizim digər nəfəsli alətlərimiz var, balaban, tim alətlərimiz var, nağara və digər təbii ki şərq ölkələrində olduğu kimi qanun və ud alətləri və digər alətlər də bizim musiqi alətləri kimi, yəni qarmon aləti daha çox işlənir Azərbaycan musiqi. Amma Azərbaycan tarix xüsusi olaraq bu alətlərin şahı sayılır. Evet, elədir. Elçi müəllim, bildiyimiz kimi Milli Konservatuarda dərs verirsiniz və burada çox sayda da tələbələriniz var. Azərbaycan tələbələri ilə yanaşı, eyni zamanda yabancı ölkənin də tələbələri, öyrənciləri vardır. Onlara bu tar sənətinin təhsil sistemini hansı bir şəkildə yapırsınız? Biraz da tar sənətinin təhsil, eğitim sistemindən bahsetmenizi istərdim. Çox gözəl mövzuya toxundu Səidə xanım. Biz bir Azərbaycanda ümumiyyətlə musiqi təhsil sistemi çox üç mərhələdən ibarətdir. Yəni bizdə yəni hələ erkən yaşlarından, yəni 7 yaşından artıq musiqi ilə məşğul olmağa başlayırıq.
Və o 11 il 11 sənə indi musiqi məktəbi, müzik məktəbləri var. Yəni o okulları var. O okullarda çocuklar gedir və ibtidaibdən, yəni sadədən mürəkkəbə doğru bir yol keçirlər. Və o aynı zamanda musiqinin digər ətrafında olan solfeggio, musiqi ədəbiyyatı və dünya musiqi tarixindən onun məlumatlarını alırlar. Təbii ki, bunlarla bərabər Azərbaycan muğamlarına da müraciət edirlər və biz Azərbaycanda həm bəstəkar əsərləri, həm Azərbaycan bəstəkarları, həm dünya bəstəkarlarının əsərlərini ifa edib okulu bitirər, 11-ci sinifi bitirərkən biz artıq birbaşa konservatoriya sənət verə biliriz və orada təhsil alırıq bakalavr və magistr dərəcələrini, 4 il bakalavr və magistr 2 il və bundan sonra artıq bu tam təhsil sayılır və bundan sonra artıq bu ifaçılar Azərbaycan xalqına, mədəniyyətinə xidmət edirlər. Yəni bu uzun yol gəlməklərində onun professionalcasını öyrənmək. Yəni bu bilirsiniz şifahi mədəniyyətlə bərabər həm də bizdə bu okulda bu notla öyrədilir. Yəni ona görə biz professional olaraq həm Bach, həm Mozart, Beethoven, Çaykovski bütün dünya əsərlərinin, yəni digər alətlər üçün yazılmış skripka aləti olsun, fortepiano aləti üçün olsun, bu əsərləri bizim notları köçürülür bizim alətlərə və biz konsert əsərləri ifa edirik. Yəni simfonik orkestrlə solo aləti kimi, deyək ki, necə skripka aləti kimi, fortepiano kimi. Yəni biz böyük iri həcmli əsərlərə müraciət edirik. Amma bunlarla təbii ki, başda biz əlbəttə ki, Azərbaycan xalq musiqisini və onun ən başlıca bizim dayağımız olan muğam ifa edirik və bu alətlər əsasən muğama xidmət edir. Bunun funksiyası həm də eyni zamanda solist ilə bərabər bir də bu xanəndəni müşahidə etmək üçün. Yəni bizim qədim musiqi mədəniyyətimizdə yəni mən bunu türk tamaşaçıları üçün, dinləyicilər üçün istəyirəm deyəm ki, yəni bizim musiqi mədəniyyətimizdə, ənənəvi musiqimizdə muğam üçlükləri var. Ora aiddir xanəndə, tar və kamança. Yəni xanəndə oxuyur, yəni şarkıçı söyləyirlər. Yəni o muğam ifa edir və tarla kamança onu hər zaman müşayiət edir. Və bu alətin də burada funksiyası onu müşayiət etməkdir. Yəni burada həm də tar çalan, həm də konsertmeyster vəzifəsini daşıyır. Yəni bütün musiqini o idarəçiliyinə kömək edir. Çox təşəkkür edirəm İlçin müəllim. Sizdən bir canlı ifa ricam olacaqdır. Olar mı? Sevə-sevə, yəni mən alətimizin sadəcələrini göstərmək üçün bir balaca ifa eləyək. Nə gözəl. Əziz seyircilərimiz Azərbaycandan, Azərbaycan dövlət sənətçisi Elçin Həşimov sizlər üçün canlı bir əsər səsləndirəcək. Hansı əsər olacaq Elçin müəllim? Mən düşündüm ki, bizim ortaq bir gözəl musiqimiz var. Çırpınırdın Qara Dəniz. Ah, nə gözəl. Elə, buyurun. Çox sağ olun, çox təşəkkür edirəm Elçin müəllim, əllərinizə sağlıq. Təşəkkür edirəm. Çox xoşdur. Yəni, bayaqları söylədiniz ki, Azərbaycanda, bəli, bizim qardaş Türkiyədən də bir çox tələbələrimiz var, gəlirlər burada, bu tar sənətini öyrənirlər, bizim musiqi alətlərimizlə maraqlanırlar
Ve diğer bizim, mesela Özbekistan'dan benim tələbələrim var, şükür Allah'a ki, gəlirlər, kardeş Türk dövlətidir o da, gəlirlər bizim sənəti, tar aletini öyrənirlər ve çok sevirlər öz ölkələrində. İran'dan çoxlu bizim, yani bizim o Cənubi Azərbaycandan, Təbrizdən, Ərdəbildən, Urmiyadan çoxlu sayda, həddindən artıq çoxlu sayda tar, yani öyrənənlər var, gəlirlər bizdən. Biz o tez-tez, biz master class deyirlər, yani biz səfərlərimiz olur. Gedirik və onların təmas yaradırıq ki, onlar bizim qədim bu musiqi alətimizi bilirsiniz ki, İranda bizim 30 milyon soydaşımız yaşayır. Onlar ürəkləri Azərbaycanla, yəni musiqisi ilə, alətləri ilə döyünən insanlardır. Onlar çox mükəmməl özü orada, çox gözəl ifa edirlər. Gözəl məktəb, onlarda okullara icazə vermirdilər. Son dövrlər artıq onlarda musiq okulları da yaradılıbdır. Biz de onlara yardımcı oluruq, gedirik, onlarla görüşürük. Onlara vəsaitlər aparıq, onlar öyrənsinlər, bu alətin daha yaxşı ifa etsinlər. Yəni Azərbaycan musiqi alətinin dünyada tanıtımında, yəni əlimizdən gələni edirik ki, yəni daha çox, yəni daha çox sevilsin, tanınsın. Və sizə də təşəkkürümü bildirirəm ki, bu proqramınızla bizim qədim musiqi alətimizin biraz da belə deyək də, daha çox Türkiyə tamaşaçıları üçün, qardaşlarımız üçün tanıtımında çox böyük bir, mən düşünürəm ki, bir əhəmiyyət kəsb edən bir verilişdir. Buna görə sizə təşəkkürümü bildirirəm, Səidə xanım. Çox sağ olun, Elçin müəllim. Biz təşəkkür edirik və elə sizin klipi izləyəcəyik seyircilərimizlə Qarabağda çəkdirdiyiniz Gözləməni əsəriniz səslənəcək. Sağ olun. Mən çox üzr istəyirəm. Buyurun. Mən bir şey istəyirəm, sonda qeyd edəyəm ki, mən Qarabağ bölgəsindənəm. Yəni mən o doğulduğum torpaq 30 il erməni işğalında olub. Yəni şükür olsun bu günə ki 44 günlük müharibədən sonra şəhidlərimizin qanı ilə, qazilərimizin qanı ilə, Ali Baş Komandanın rəhbərliyi ilə, Türk qardaşlarımızın dəstəyi ilə biz bu günlərim artıq o iki qoşa bayrağımız, Türk bayrağı Şuşada dalğalanır və mən o Türk tamaşaçıları üçün onu demək istəyirəm ki, izləyəcəyiniz o klip olan çəkilən yer köndələn su anbarıdır. O dağlardan gəlir, təbii sular toplanır ora. O erməni işğalında 30 il olmuş və mən onun, yəni uşaq vaxtı orada olmuşam və 30 ildən sonra ora qovuşaraq o musiqini ifa etmək, gözlənmənin də elə-belə ifa eləmədik. Çünki o bizi gözləyirdi bizim vətənimiz. Şükür olsun Allaha ki, biz vətənimizə qovuşmuşuq. Evet, çox təşəkkür edirəm. Evet. Bu gözəl tarın səsi artıq Qarabağımızda səslənə bilir. Nə gözəl. Gəlsin klipimiz dəyərli seyircilərimiz üçün. Thank you.
Azerbaycan Diaspora Destek Fonu Azerbaycan Rüzgarı programını sunar. Əziz seyircilərimiz, Azərbaycan Rüzgarı proqramı davam edir və bugünkü proqramımızın konusu Azərbaycanın qədim musiqi aləti olan məhz tardır. Studiyamda çox gözəl, qiymətli qonağım var. Gənc tarzən Armin Türkər Əhmədzadə. Çox sağ olun. Armin, xoş gəlmişsən. Xoş görmüşük. Sizdən təşəkkür edirəm kanaldan. Bu verilişinizdən həm kanalın o zəhmət çəkənləri, həm siz ki, bu gözəl proqramları hazırlısınız və bunu Türkiyədə sevdirməyə və də, devam etməyə
rəğbətini artırırsınız. Bu çox gözəldir. Sizdən və tüm bu kanal mənsublarından hamısından təşəkkürümü bildirirəm. Biz təşəkkür edirik. Armin, mən səni illərdir ki tanıyıram. Sən İstanbulda yaşayırsan. Və əvvəlki proqramlarda da qonağım olmuşdun. Çox sağ ol ki, yenə təkrardan tarını götürüb gəldin. Bir seyircilərimiz də səni yaxından tanısın. Mən... Nə işlər görürsən? Belə deyim, yəni 7 yaşından tara başlamışam. 7 yaşından tarı, yəni nə cür deyim, o cür ki, eğitiminə başlamışam tarın. Və sonralar, əlbəttə bu tara mənim həvəsim, rəğbətim çox qabaqlardandır, uşaqlıq zağlarından. Amma yaşım balaca olduğu üçün 7 yaşından dedilər bu başlaması yaxşıdır. 7 yaşından başladım bizim Güney Azərbaycanda Azərbaycan kursu vardı Təbrizdə. Təbrizdə Azərbaycan kursunda Həsən Dəmirçi oranın başçısıydı. Onun oğlu Maziyar Hercülünün yanında başladım öyrənməyə. Notaları, musiqinin alfabesini onun yanında öyrəşdim. Sonra Maziyar müəllim təhsil üçün Kuzey Azərbaycana, Bakıya getmək məcburiyyətində qaldı. Bakıya getdikdən sonra mən fərqli ustadlar yanına eğitim aldım. Axır, yəni son ustadım da ustad Kərimpur olubdu. Onun yanında həm tar eğitimi, həm də yəni təkmili tar eğitimi aldım və onun yanında harmoni kimi ya da bəstələmə, aranja kimi musiqi, teori musiqi eğitimlərimi də aldım. Hal-hazırda da bildiyim qədər yüksək lisans yapırsan Sakarya. Elə mi? Hal-hazırda Sakarya'da yəni, mən 2014-də gəldim Sakarya'ya, Türkiyəyə daha doğrusu. Çün bizim orada tarda təhsil imkanı yoxdur və türk musiqisinə rəğbətim olduğu üçün Türkiyəyə gəlməyə qərar verdim. Burada həm lisansımı oxudum burada, indi də yüksək lisansım devam edir. Tamam, birazdan yenə söhbətimiz davam edəcək. Bilirəm ki, tarla ilgili, hətta musiqi ilə bağlı araşdırmaların da var. İstəyirəm bir neçə şeir səsləndirim o gözəl tarın. Sənin ifan səslənsin fonda və böyük istiqlal şairlərimiz, türk dünyasının birliyi üçün mücadilə göstərən şairlərimizin şeirlərini səsləndirim seyircilərimiz üçün. Əhməd Cavad, Hüseyin Cavid və Mikail Müşfiqin şeirləri dəyərli seyircilərimiz üçün səslənəcək. Sənin ifanda nə olacaq fonda? Mən də yəni şeirə görə bir muğam hazırladım. O daha uyğun. Bəyat-ı Şiraz muğamını fonda çalmaq istəyirəm. Tamam. Küstü, sənə sarıldım. Gəldim dedin durdun. Nədən gəlmədin? Andım səni, mənə göylər darıldı. Bildim deyib durdun. Nədən gəlmədin? Artıq mənim yarım deyil xəyalim. Heç bir qaşa bənzətmərəm hilali. Bir dəliyən sənə məftun olalı. Bildim deyib durdun. Nədən gəlmədin? Sızlamaram hər bir kiçik yaradan. Mənim gönçəm solmuş bahar olmadan. Birləşin söylədi bizi yaradan. Bildim deyib durdun. Nədən gəlmədin? Thank you.
perişandır könül, perişanam mən. Gözəl yar, gələrdin dərdimi bilsən. Gəl, gəl bu yad illərdə şənliyim olsan. Gəldim deyib durdun, nədən gəlmədin? Qələm sayar deməz şəkir intizar. Sənin üçün sərxoşdur şiirlər yazan, mən səni sevmişəm, bunu kim pozar? Bildim deyib durdun, nədən gəlmədin? Gəldin də, nə üçün pəmbə buludlar kimi axdın? Bilməm, niyə getdin, niyə döndün, niyə baxdın? Şimşək kimi çaxdın da, nə üçün könlümü yaxdın? Bilməm, niyə getdin, niyə döndün, niyə baxdın? Sərpildi alev ruhuma, süzgün baxışından. Sarsıldı da hep benliğim, ey afeti devran. Gel, gel olayım sendeki her cilveye kurban. Bilmem niye gittin, niye döndün, niye baktın. Vardır ki dodaqda açar güllərini. Sevgi vardır ki biraz qar kimi, rüzgar kimidir. Sevgi vardır, oxudur qəlbində bülbüllərini. Böylə bir sevgi mənim ruhumu oxşar kimidir. Sevgi vardır ki uzaqdan bizə parlaq görünür. Ona yaxlaşmayalım, çünki o zülmətlə dolu. Sevgi vardır ki düşer yerlere daim sürünür. Öyle bir sevgi de min durlu hayaletle dolu. Sevgi vardır ki bahardan bize güller getirir. İki zekkum ve zeher, koklama kalbin kanıyar. Sevgi vardır özü, hoş dahili bir korkulu yar. Sevgi vardır bize çok dadlı emeller getirir. Fəqət hepsində qaranlıq gecələr kölgəsi var. Sevgilərdə qarışıq bilməcələr kölgəsi var. Təşəkkür edirəm Armin. Çox sağ olun. Çox mən təşəkkür edirəm. Çox gözəl şeir, çox duyğulu şeir. Yəni oxuduqca məndə yəni o duyğuyu paylaşmaq çox xoş oldu mənim üçün. Çox sağ ol təkrardan gəldiyin üçün. Sənin ifanda proqramımızın sonunda bir gəzdim Seyqahı deyəsən. Gəzdim Seyqahı seyircilərimiz üçün. Evet dəyərli seyircilərimiz, bugünkü proqramımızın konusu məhz tar idi və Armin də sağ olsun studiyamızda bu gözəl tarın səsini bizlər üçün səsləndirir. Armin, sənə uğurlar arzulayıram. Çox sağ olun. Təkrardan təşəkkür edirəm. Təkrardan məni dəvətiniz üçün bu proqrama və burada xüsusən sizə ki, bizim düzdür, burada bunun dışında neçə illik dostluğumuz vardı. Amma mən çox sevindim. Yəni sizin bu verilişi, tar konusu və Türkiyədə bunu daha yeni nəsildə bizim
adetlerimizi, ənənələrimizi, milli çalğımızı burada sevdirib, burada paylaşmanız mənə də qürur verici və çox təşəkkürdən təşəkkür edirəm sizə. Çox sağ olun. Təşəkkür edirəm. Bugünkü proqramı böyük ustad Nizami Gəncəvinin İskəndərnamə əsərindən olan misralar ilə bitirmək istəyirəm. Sanatçı. Tək bircə gecədə çal tar. Məni bu dar yolda əzabdan qurtar. Bəlkə genişlənsin, açılsın yolum. Köçüm bu daşlıqdan asudə olum. Dəyərli seyircilərimiz, sizlərlə həftəyə qədər sağollaşıram. Sağ olun! Azərbaycan Diaspora Destek Fonu Azərbaycan Rüzgarı programını sundu.